1993-cü il avqust ayının 23-də ümumi sahəsi 1386 kvadrat kilometr olan Füzuli rayonun qərb hissəsindən 125.368 hektar ərazinin erməni tərəfindən işğal olunmasından 27 il ötür. Rayonun əsası 1827-ci ildə qoyulmuş və ilkin adı Qarabulaq olmuşdur. Rayon 8 avqust 1930-cu ildə yenidən təşkil olunmuş və Qaryagin adlandırılmışdır. 1959-cu ilin aprelində böyük şairimiz Məhəmməd Füzulinin anadan olmasının 400 illiyi şərəfinə Qaryagin rayonun adı dəyişərək Füzuli rayonu adlandırılmışdır. Qarabağımızın dilbər guşəsi olan Füzuli rayon ərazisində müxtəlif dövrlərdə Qara Köpək Təpədə, Qara Bulaq kurqanlarında, Günəş Təpədə, Quruçay sahillərində və digər yerlərdə tədqiqatlar aparılmış, Azərbaycanın qədim kökə sahib olduğu sübut edilmişdir. İşğaldan əvvəl rayonda bir şəhər tipli qəsəbə, 75 kənd, 70 kitabxana, 20 mədəniyyət evi, 45 klub, xalq və dövlət dram teatrları, 685 çarpaylıq 13 xəstəxana, 40 felçer mama məntəqəsi, Vərəm və dəri zövcəvi xəstəlikləri dispanseri, 20 kino qurğu, texnikum, 2 texniki peşə məktəbi, 38 məktəbə qədər müəssisə, 2 muzey, stadion, 65 kolxoz və sovxoz, 12 fermer təsərrüfatı və s. obyektləri var idi. Məhsuldarlıq baxımından kənd təsərrüfatına yararlı boz, şabalıdı, boz qəhvəyə kimi torpaq sahələri olan rayonda taxılçılıq, heyvandarlıq, üzümçülük, oyunçuluq, quşçuluq, baramaçılıq geniş inkişaf etmişdi. Kənd təsərrüfatı ilə yanaşı tikinti tresli, 6 nəqliyyat təşkilatı, 13 sənaye müəssisəsi və s. fəaliyyət göstərildi. 1988-ci ildən başlayan erməni təcavüzünə qarşı mübarizədə minlərlə Füzuli sakini döyüşmüş, yüzlərlə insan şəhid olmuş, yaralanmış, itkin düşmüşdü. Qarabağ müharibəsində ölkəmizdə ən çox itkin və şəhid verən Füzuli rayonunun əhalisi olmuşdur. Füzulinin 1100-dən çox şəhid və itkini, 113 girovu, 1450 nəfər müxtəlif dərəcəli əlili var. Füzuliyə erməni təcavüzü nəticəsində 36.361 nəfər uşaq zərər çəkmiş, onlardan 155 nəfəri yetim qalmışdır. Müharibənin əsas ağırlığını Qacar, Divannalar, Yuxarı Veysəlli, Aşağı Veysəlli, Qara Dağlı, Üçbulaq, Arış, Koça Əhmətli, Cuvarlı, Güzdək, Görazılı, Cəmilli, Dilağarda, Yağlıbənd, Gövşad, Xələfşə, Mollavəli kəndlərinin əhalisi çəkmişlər. Hazırda 51 kənd və rayon mərkəzi erməni tapdağı altında zillət çəkir. 55 min nəfərə yaxın Füzuli köçkün həyatı yaşayır. 55 min nəfərə yaxın Füzulili köçkün həyatı yaşayır. Rayonun işğaldan azad olunmuş ərazisində 13 qəsəbə və 20 kənd vardır. Qəsəbələrdən 12-si işğaldan azad olunmuş ərazidə yeni salınmış və məcburi köçkün ailələri müvəqqəti olaraq burada yerləşdirilmişlər. Hazırda ərazidə 51 min nəfər məcburi köçkün məskunlaşmışdır. 55 min nəfərə yaxın Füzulili köçkün həyatı yaşayır. Rayonun işğaldan azad olunmuş ərazisində 13 qəsəbə və 20 kənd vardır. Qəsəbələrdən 12-si işğaldan azad olunmuş ərazidə yeni salınmış və məcburi köçkün ailələri müvəqqəti olaraq burada yerləşdirilmişdir. Hazırda ərazidə 51 min nəfər məcburi köçkün məskunlaşmışdır. 2006-2009-cu illər ərzində rayonun 35 min hektardan artıq ərazisi ermənilər tərəfindən yandırılmışdır. Ümid edirik ki, işğal olunmuş torpaqlarımız yaxın zamanlarda erməni zülmündən azad ediləcək, minlərlə köçkün öz yurt yuvalarına qayıdacaqdır. O gün gələcək ki, Füzuli rayonu yenidən öz əvvəlki qüdrətini, əzəmətini bərqərar edəcəkdir.